Bismillahirrahmanirrahim və bihi nəstə'in innehu xayru nasirin və mu'in. Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Yadınızdadırsa, ötən iki verilişimizdə nəfsi saflaşdırmağın müqəddiməsi haqqında söhbət etdik və bu barədə 4 dənə mövzuya toxunduq, 4 dənə misal çəkdik. Və bugün isə 5-ci nöqtəni diqqətinizə çatdırmaq istəyirəm. O da bundan ibarətdir ki, nəfsini saflaşdırıb gözəl əxlaqa sahib olmaq istəyən hər bir şəxs nəfsinə aldanaraq etdiyi pis əməllərə bəraət qazandırmamalıdır, haqq qazandırmamalıdır. Çünki belə deyək də, bu insan gərək çalışa öz eyiblərini, öz çirkin xüsusiyyətlərini üzə çıxartsın və bunları tez bir zamanda həll etməyə çalışmalıdır, yoluna qoymağa çalışmalıdır. Məlum məsələdir ki, insanların əksəriyyəti elədikləri əməllərin haqq olduğunu fikirləşirlər. Elə bilirlər ki, elə bunların bütün işləri düzdür. Yəni, bunlar səhv əməl eləmirlər. Bunların bütün işləri haqq əməldir. Elə buna görə də elə ataların yaxşı bir məsəli var, deyir, öz gözündə tiri görməyən başqasının gözündə çöp axtarır. Həqiqətən də bu məsələ bu cürdür. Gərək nəfsini saflaşdırmaq istəyən hər bir şəxs buna görə də neynəməlidir? Öz üzərində çox ciddi şəkildə çalışmalıdır. Yəni, elə bir şəkildə araşdırma aparmalıdır ki, özündə sanki ən qatı bir düşmənindən eyib və nöqsan axtarırmış kimi ki, özü ilə gərək bu cür rəftar eləsin, bu cür davransın. Hətta insan eləyə bilər ki, bu yolda öz dost-tanışlarından da kömək alsın. Yəni, necə, məsələn, öz dostlarına desin ki, məndə gördüyünüz eyibləri, nöqsanları gəlin mənim üzümə deyin və dostları da bu şəxsdə gördükləri, məsələn, hansısa bir eyib olsun, nöqsan olsun, gəlib bu şəxsə deməlidirlər və bu insanda gərək dostlarının ona dedikləri eyiblərdə görə narahat olmasın, sevinsin ki, dostları bunların eybini bunun üzünə deyib və bu da çalışmalıdır ki, bu eybləri aradan qaldırsın. Deməli, 6-cı məsələ isə bundan ibarətdir ki, nəfsini saflaşdırıb, gözəl əxlaqa sahib olmaq istəyən hər bir şəxs üçün faydalı olan amillərdən biri də insanın başqalarını özünə bir güzgü, bir nümunə qərar verməsidir. Necə? Məsələn, bir insan, baxın, başqalarında gördüyü və bəyənmədiyi hər hansısa bir pis əməlləri ki, görür, onlardan müşahidə edir, onlardan çəkinsin və onlarda gördüyü yaxşı və gözəl əməlləri bu da yerinə yetirsin. Niyə? Çünki onlarda gördüyü o mənfi və bəyənilməz əməlləri əgər sabahsı gün bu da yerinə yetirəsi olsa, onda bilməlidir ki, başqaları da bunun o elədiyi həmən o pis əməlləri bəyənməyəcəklər, xoşlarına gəlməyəcəkdir. Həqiqətən də insanın öz nəfsini saflaşdırmasından ötürü bu qeyd etdiyimiz məsəl çox gözəl məsəldir. O bir deyirik, ədəbi kimdən öyrənirsən, deyir, ədəbsizdən. Həqiqətən də əgər bir insan başqalarındakı olan mənfi xüsusiyyətlərə baxa, onları özündən uzaqlaşdıra, bu insan tez bir zamanda gözəl bir əxlaqa sahib ola bilər. Bu mövzu ilə uyğun 7-ci bir məsələ də diqqətinizə çatdırım ki, baxın, nəfsini saflaşdıraraq gözəl əxlaqa sahib olmaq istəyən hər bir şəxs hər axşam gərək özünü sorğu-suala çəksin. Yəni necə? Məsələn, gün ərzində etdiyi bütün əməlləri, işləri düşünsün, onlar haqqında fikirləşsin və ciddi araşdırma aparsın bu elədiyi gün ərzində elədiyi əməllər haqqında. Əgər pis bir iş görməyibsə, Allah Taalaya şükr etsin, həmd etsin. Yox, əgər Allah eləməsin, hər hansısa bir pis, mənfi bir iş yerinə yetiribsə də tez tövbə etsin, öz nəfsini danlasın və
bir də həmin o mənfi əməlləri, pis işləri yerinə yetirməməyə çalışsın. Allaha and verirəm İzzət Cəlalına xatir bizləri öz nəfsimizi saflaşdıraraq gözəl əxlaqa sahib olan bəndələrindən qərar versin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.